Thank you.
Not rubbing it.
Narı çorpalı. Çorpayla nar pişirmişik. Çok tatlıdır, lezzetlidir. Meyhoştu, meyhoş. Çok tatlıdır. Мы сегодня гранатом сок готовили. Гранатный варенье готовили. Шарап. И виноградный шарап готовили. Потом обед тоже готовили с гранатом. Курами. Очень вкусный, очень вкусный. Nar mürəbbəsiyle çay. Ləzzət eləyir. Meyxoş da meyxoş. İndi səni var iğnədir da, var iğnə. Mürəbbə. Nar mürəbbəsi. Çayla içmək olur. Sabah-sabah yaxşı yanına bir nehrə yağı. Sabah-sabah zaftırıq elə günən. Nə gözəllikdir.
hamısı. Geldiler, kardeşim de geldi. Gülüne bak, hamısı tuttu. Oğlan öyle sanki. Thank you.
Sen çek. Öyle. Çekil.
çok güzel çatar. Hamımız əynimizdə tezə paltarlar alardı anam. Səndəli tezə ayaqqabı eləyərdi. Tonqalar qalıyardı. Yürü, qar yağardı martda. Çox vaxt qar yağardı. Qarı aralayardı. Tonqalar qalıyıb. Uşaqlar, 6 uşaq idi. Hamımız yığılardı qırağına. Buri, belə qışqırardı. Sevinirdik də nə. Buri, əl çalırdıq, oynayırdıq. Kaşalar gələrdi, nağara çalardı. Anamız bizi ayrı-ayrı xonçalar çıxardı, şamlar yandırardı. Kaşaları onlardan verirdi, kaşalar sonra diziyilə oynayırdı. Ha, bütün öylərə bir-bir kaşalar gedərdi. İndi nə var ki? Xonçalar tuturdu, kaşalar gələrdi evlərə, kaşalar. Konça alardı bizden, şorbalı alardı, şeker bura alardı. Hello.
Hədəba da tökərdilər, qarışdırardılar. Hamısını beləcə üstü yotlayan kimi eləyərdilər. Koş kafta veriyorum.
Əziz xalqım, hamımızın bayramımızı təbrik edirəm. Neçə belə illərə çıxaq. Allah ömrümüzü uzun eləsin. Süfrəmiz həmişə belə bol olsun. Allah təala bizə aclıq göstərməsin. Şəhidlərimizi də Allah rəhmət eləsin. Onların analarını da bayramın təbrik edirəm. Onların balaları deməsinlər ki, tək bizim balamız. Onlar bütün xalqın balasıdır. Allah onları da qəni-qəni rəhmət eləsin. Ölənlərin hamısını rəhmət eləsin. Allah rəhmət eləsin onları. Bana da bayramımızın mübarək. Neçə belə illərə çıxaq. Bizim meymun kızımız.
Güzeldi, güzel. Ola canım. İyi. Oo. Ne güzeldi. Ne güzeldi. Tatlı be. Bir günleri biz ev sorpasından güzel supa hazırlamışız. Çok güzeldir. Tatlı be. На улице много снег, очень холодно. За это мы домашние куряне вкусный суп готовили. Очень вкусный. Çok güzel, çok tatlıdır.
kalsın şey lazım değil, karar ver.
çok tatlıdır. Biz bir günleri əzgildən tutma tutduq. Ev çolpasından da xəmir arası kebab kimi, kebab elədik. Çok ləzzətlidir. Сегодня готовили мушпи солили и курями чистыми шашлык готовили. Очень вкусный. Можно попробовать. Очень вкусный. Thank you.
Thank you.
xoruzunu kesersen. Novu kotluğunu kesersen. Yaxşı mı?
sıkıntı yok. Yok.
Canım maşallah. Uyum. Şirin ağzına, salamatlığına, Allah hamçına kısmet eylesin. Kimin mümkünü var belen tutuma tutsun. Hayır işlere kısmet olsun. Allah bol mesulma, bol mesulma. Bu çaldım çadan bana. Ağzım yanır ya. Çok sakin açsa.